Mətbuata verdiyi açıqlamaları ilə özünə gündəm yaradan deputat Araz Əlizadə Osmanlı ordusunu pul qarşılığında xidmət edən muzlu ordu adlandırıb. Həmçinin Türkiyə və Azərbaycanın qardaş ölkə olmadığını iddia edib. Diqqət edək ki, qardaş məsələsində bəxti gətirməyən deputat deyəsən öz kinini ya da qardaş tamarcılığının qisasını hamıdan çıxmaq istəyir. Doğma qardaşı ilə kütülü olan biri iki ölkə qardaşlığını hardan bilsin? Qeyd edək ki, onun bu fikirləri sosial şəbəkələrdə, eyni zamanda Türkiyə mediasında da geniş müzakirə mövzusu olub və milyonlarla insan tərəfindən təhqir edilib. Cavabında isə Araz Əlizadə onu təhqir edənləri avara adlandırıb. Mətbuata verdiyi açıqlamasında bildirib ki, söylədiklərinin üzərində dayanır. Millət vəkilinin fikrincə, sosial şəbəkədə onu təhqir, tənqid edənlər boşbekar adamlardır. Stat. Gecə gündüzünü sosial şəbəkədə keçirən adamlar avaradır. Sosial şəbəkəni məlumat almaq üçün istifadə edərlər. Elələri də var ki, işləri, gücləri yoxdur. Səhərdən axşama qədər sosial şəbəkədə otururlar. Statın sonu. Bundan başqa müsahibəsində dövlət atributumuz olan himnimizə qarşı da fikir işlədən deputat bildirib ki, Üzeyir Hacıbəyov himnimizi dövlət marşı kimi yox, mərsiyə kimi bəstələyib. Maraqlıdır, bəs parlamentdə ona qarşı münasibət necədir? Mətbuatda yazılanlara görə o həmkarları tərəfindən isti qarşılanmır və hətta bir çox deputat ona salam da vermir. Onun haqqında Milli Məclisdə Rusların nümayəndəsi Zabelin yox, Araz Əlizadədir deyənlər də var. Məlum məsələdir ki, Türkiyə və Azərbaycan qardaşlığına kəc baxan deputat yuxarıda zikr olunan fikirlərini hələ 2017-ci ildə bildirmişdi. Ona layiqli cavabı isə digər deputat Adil Əliyev vermişdi. Start. Təəssüflər olsun ki, bəzi səhsəh fikirlər deyib gündəmə gəlmək istəyən sapı özümüzdən olan baltalar olmasa, biz daha da irəli gedə bilərik. Statın sonu. Maraqlıdır. Bu deputatı kim və ya kimlər seçib? Xatırlayırsınızsa, Talk TV-nin efirində İqbal Ağazadə bu sualın cavabını belə vermişdi. Xalq İqbal Ağazadə niyə seçmədi? Niyə Araz Əlizadəyə uduzdu? Xalq məni seçdi. Xalq mənə səs verdi. Hətta dairə və məntəqə üzvləri bu səsi təsbit etdilər, protokollaşdırdılar. Həlim də burada qərargahdə qalib gəlməyimlə bağlı 29 məntəqədən 26-sının protokolu var, möhürlü. 9970 seçici məni bu seçkidə dəstəklədi. Araz Əlizadənin cəmi 401 adam dəstəklədi. Bu sual Mərkəzi Seçki Komissiyasına ünvanlanmalıdır. Mərkəzi Seçki Komissiyası xalqın verdiyi səsi niyə qəbul etmədi, niyə dairə və məntəqələrin verdiyi protokolları təsdiq etmədi, özündən rəqəmlər yazdı. Sonda deputatın söz gedən fikirlərinə sosial şəbəkələrdə ictimai-siyasi xadimlərin münasibətlərini diqqətinizə çatdırırıq.